Canlı yayımı bugünkü polis dəhşəti ilə bağlı açmışam və polislərə vətəndaş olaraq 24 saat vaxt veririk. Əgər 24 saat müddətində vəhşi kimi davrandıqları, insani keyfiyyətlərdən yoxsul olaraq davrandıqları o vətəndaşlardan üzr istəməsələr, ictimai şəkildə üzr istəməsələr, şəhərin mərkəzində aksiya edəcəyik və müxtəlif qruplarla aksiya edəcəyik və dayandıra bilməyəcəklər. Və bu dövlət üçün heç, yəni iqtidar üçün heç xoş hal almayacaq. Çünki bu sadəcə qadınların marağı deyil, bu toplu insan marağıdır. Çünki bizə qarşı, ümumi insanlara qarşı edilən vəhşətdir. Bugün oradakı 11 dənə vətəndaşa qarşı etdikləri vəhşətdir. Sabah başqa 11 dənə vətəndaşa qarşı edəcəklər. Növbəti gün daha başqasına. Və bugün xırda bir etirazı, xırda bir zibil atmağı bu şəkildə cəzalandırmaq, bu qədər sanki terrorist tutarcasına tutmaq, vətəndaşa bu qədər vəhşi kimi yanaşmaq, yəni vətəndaşı sındırmaq deməkdir, onun şərəf və ləyaqətinin nə dərəcədə aşağı olduğunu göstərmək deməkdir, vətəndaşa öz güclərini göstərmək deməkdir və bu Daxili İşlər Nazirliyinə xəbərdarlıq videosu olsun. Əgər ki, 24 saat müddətində polislər vəhşi kimi davrandıqlarına görə həmin vətəndaşlardan üzr istəməsələr, ictimai şəkildə üzr istəməsələr, şəhərin müxtəlif yerlərində aksiyalar olacaq və buna qarşı da özləri məsuliyyət daşıyacaqlar. Okey, ola bilər ki, müxtəlif adamları tuta bilərlər buna görə aksiya iştirakçılarını, amma bugün bu şeylə bağlı etiraz eləməsək, ömür boyu qapaz altı olacaq ki, vətəndaşları neçə illərdir zaten səslərini boğmağa, onları alçaltmağa çalışırlar. Bu hadisə daha pik həddi idi. Yəni, bugün bəsit bir davranışa qarşı belə rəftar etmələri və utanmadan abırsızcasına onu videoya çəkib özləri yaymaları çox biabırçı bir davranışdı və vətəndaşın şərəf və ləyaqətinin hansı yerdə olduğunu, onlar üçün vətəndaş nə əhəmiyyət kəsb etdiyini göstərmək deməkdir. Əli Məsir kameram ola bilsin ki, yerlənir. Yenə də bu daha çox onlara xitabən çəkilmiş bir videodur ki, 24 saat ərzində vətəndaşlardan ictimai formada üzr istəməlidirlər. Əks halda şəhərin müxtəlif yerlərində, başda mərkəz olmaqla aksiya təşkil edəcəyik. Bu qədər.